Salam aleykum, gəlmişik bugün Çinlə Sumqayıt Parkında bir gün çəkməyə. Çox sayılı istəklər var idi ki, Zeydlə bir gün çək. Yani biz də gəldik. Belalıqla Zeyd qaçır atraksiyonların canına. Minmək istəyirsən? Hoşuna geldi bana. Gel bakalım. Şu. Ana oradan sürüşecek. Zeyd'in ayakkabılarını giyindirip çıxarmaq en gözüme dayanan şeylerden biriydi. Hayır. Ay sağ ol. Çıx. Atabala güzənə nəhayət gəlib yuxarı çıxdıq. Baba. Yes. Tullandıq, düşdük, getdik daşı. Nədir o? Nədir baxım? Qozadır balam bu, qoza. Deyək, qəşəkdir, gəl. Neçədir bu mən? 10 dəqiqəsi 2 manat. Getdik balam. Ruçnoy sürürük. Dondar. Zeydə diqqət eləyin. Avtobus şoförləri kimi sürürlər. Şamaxıya çatanda deyəsən. Sən. İşte bizi qarınlarımızı əritsə bu əridəcək. Mən elə belə yalanlar rol veriblər, başımı alladılar. Heç nə yoxdur. Sadık bir dənə farsaş getdik. Pulunu güc. Bu da öyle. Bebe. Mən də oyuncaq rolu sökürəm. Manatdan Bakıya. Döndük, gördün? Yazıq şoför bütün günü sürmaqdan əlləri tərriyir. Bir dənə parkovka. Sadiqi sürməyənə zeyrədim, öyle bir Bugatti zat parkovka eləyirdim. Bəkəm eləyəm. Ay maşallah. Sadiqimizin sunkası, çox gözəl sunkası. Şu. Su balam, yaxşı, gəl. Buva. Gördün? Suyun badamlının qədərini adam yayda bilir. Ölürdüm. Qurt. Baş götürüb qaçır yenə harasa. Qohumları zadı da elə bir qoşulub gedir. Uşaqlara qoşulub sarı çəksən, bulam. Zeyd, gerək marojniyə. Adın nə? Beyni çönəcək indi, ha? Ay. Ay, yenə su qondurur. Ciddidir dayı qaqaş, zarafat sağ götürmür. Uşağın nastaliniyası getdi. Yaxşıdır. Balam, necədir, dadlıdır. Üstünü de batırırsan, üstün de dadlıdır. Bir təhər eləyəcək evde xanım mənə ama demiş özde batırmayın. Bir nəfər uşaq marojuna yedi, üç nəfərin əli batdı. Hən qeyd eləyim, Zeydin sudan ötürü ürəyə gedir. Gördün? Sərindir. Nə? Hə, maşın? Maşın. Hə, yaxşı, gedək minək. Hadi, bura. Ay, sağ ol, dön. La. Ne taptın? Şar. Hazır. Port attın. Hasa. Sen portu attın da vurdun portodu. Hı? Neye bakarsan. Kızda da bu fikri buradadır. Avtomatik Zeyd'e de bir tane 4 teker təşkil elədik. Hazır. Dönder. Ay sağ ol. Testi. Hoşuna geldi. Testi. Sağ ol. Sağ ol. Bak bakalım gör ne var orada. Gördün mü? Gidek. Bir, iki. Hadi. Bismillah. Ben. Dur Aliye. Super! Super!
Bəli. Hə, bu niyə saxlamırlar? Qaldı ona. Saxla. Saxla bəs. Dedim ola. Getdi o, gəl. Sonka. Hə, sonka tüstür. Zeyd bizdən ağıllıdır, yoxsa sonkamı qoyub geyirdim. Gəl babam indirsin deyək, babam indirəcək. Gəl ora, o qəşəkdir. Anasına minmək istəyirsən? Deyək, hoşuna gəldi bu yəri. Top, top, top. Çatdın, çatdın. Gəl. Hoppa. Çətin. Bu. Yevişmaq var qaqa. Ata, baba. Abala, abala, abala. Arvad uşağı əlləmin, biraz aralı. Bu? Nəncə? Gördün? Səsəyi. Səs eləyir, gördün? Sən səsin ondan çox daha zeyd. Tobuz quşundan daha çoxdur. Vi. Abba, nə balam? Hamini. Dum. Vi. Vi. Şu. Şu. Gəl balam. Badamlının buvası. Ləzzət eləyir. Hə? Yo, tək oturacaq. Hə, tək oturacaq. Ne? Hoşuna geldi. Gel. Kardeş davet edir. Buyurun bey, öz korkunuzu istemek için. Axırda bunlardan birində öləcəm də sadiqə mən. Risk eləyə eləyə. Belə bərk bağlı, lazımsa 5-6 dənə tros atın. Hazırsınız? Hazır deyiləm amma. Həmişə hazır olmayanda eləyin hər şeyi. Getdiniz. Ya Allah. Aşağı baxma, aşağı baxma. Aşağı baxma. Topu. Yox. Buradan səhva bacaramayacağım. Ya. Bir gün. Bir gün mən bu hündürük qorxumun öhdəsindən gələcəm. Qalx. Ay sağ. Hoppa. Yes. So. Bir də gətirmək istəyirsiniz? Yox, qələt eləyirəm. İndi getdik gəmiyə. Nə? Gəmi. Gəmi. Ay gəmi. Mən də gəlirəm. Gəmi. Gəmi. Yes. Yes. Narahat olduğuma palit eləmirəm elə. Sadiq bu böyüyündə vetsiz bir şəkildə oturmuşdu. Mən isə bu detskdə ucaya heyecanlanırdım. Dədət! İbim! Hadi, qaşıyım isə mən yiyəm ilə. Qaç, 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 Bizim Zeyd gül xəstəsidir. Bana yenə gül gördü, gülləri gördü. Rocky! Həşəkdir. Yenə gül gördü. Ovovlamadın, quş-quşlamadın. Əlində qılınç yox, gül çiçək tutmusan. Öz aləmində əzanını verib namazını da qıldı. Bu da hən masi. Yavaş-yavaş blogerliyi də öyrənir. Ay Zeyd, bura gəl. Hələ bir üfülliyidir. Zeyd, bax burada da nəsə yer var, gəl bura bax. Bax. Wow. Bir, iki, üç, dörd. Nə pişirirsən, bala? Qab yiyorsan, ha? Aha. Makaron. Makaron qaynadırsan, bala? Mən bulay. Sonra? Pişdi. Pişdi. Da yeməyimiz hazırdır. Əlin zadı yudu. Şu üstünə sildi əlini, ha? Şu. Şu? Yerinə qoyur, götürdüklərini ağıllı bala. Bağladı. Zeyd, çək! Anam! Baba! Baba! Bibi! Şiddi! Başıma gəldi? Ata! Ə?
Hə, bu əmi, bu Sadiqin idi, bu atanın. Qardaşoz indi havada refleksin yoxlayacaq. Havu düşən şeylər hamısını tutacaq. Ay, baba, mən birinci dəfə də yayın boyunca bizi tutamıyorum. Bazi, hissiyatsız insan, refleksiz insan. Elbette ne oldu da? Ne oldu da? Kucağımı açardın, torba yığardın. Sıfır refleks. Sağ ol. Diye kadar gördün mü bunu? Ha, çiçi. Çiçi. Gel bala, mindik bırak. Gel bu. Geldim. Hoppa. Gördün mü? Kalktın. Mən kalkabileceğim hündürlüğü ancak bu olar. Naxçıvanda bir təhər olmuşdum. Bu ne? Yaxşıdır. Ha, bak bizimki budur. Getdik. Zeyt, Zeyt, ay Zeyt. Çeçe. Aa, çıktı. Heç nə olmaz, heç nə olmaz, təzəsin. Gözlə, gözlə, gözlə. Aa. Yenə gül. 1 2 Abralarda gəzərkən ilk dəfə balıq əkmək gördüm. Acından da qırılıram. Dedim risk eləyəcəm. Sadiq, gəl. Hazırdır. Ofşim siftə. Bismillah. Həqiqətən də gözəldir. Mən sənin üçün. Normaldır. Həqiqətən xoşuma gəldi. Yəni düzdür, yalan deməyəcəm. Yəni Naxçıvandakı forel kebabından fərqlənir. Yəni bu başqa da başqa, amma yəni mən balıq yeyən adam bunu yedimsə, demək balıq yeyəndə çox axşam ləzzət eləyəcək. Əlaqə üçün nömrə qoyuram. Əgər kimsə balıq əkmək, çiğ köftə zad yemaq istəsə, məsləhətli bir dənə habdan yoxlasın. Belə dəyərli izləyicilər, çox çətin, zülümlü bir gün oldu amma nəhayət bu videonu çəkib sizə təqdim etdik. Sağ olun. İnşallah növbəti videolarda görüşənə dək. İnşallah.